Azərbaycan şanlı zəfər qazandığı vətən müharibəsinə gedən yolun əsas mərhələlərindən olan Tovuz, yəni İyul döyüşlərinin başlamasından bir il ötür. Azərbaycana qarşı təxribatçı əməllərdən əl çəkməyən Ermənistan ordusunun növbəti diversiyasının qarşısına alınması ilə başlayan 5 günlük İyul döyüşlərində rəşadətli ordumuz düşmənə sarsıdıcı zərbə vuraraq onun çirkin niyyətinin qarşısını sərt şəkildə aldı. Döyüşlərin birinci günündə ötən il iyulun 12-sində Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu sayəsində və istiqamətində atəşkəs rejimini kobud şəkildə pozaraq mövqələrimizi ələ keçirmək məqsədi ilə artilleriya qurğularından istifadə etməklə mövqələrimizi atəşə tutub və hücuma keçməyə cəhd göstərdilər. Lakin görülən adekvat tədbirlər nəticəsində düşmənə zərbələr endirilib və düşmən itki verərək geri oturdu. Azərbaycan ordusunun yüksək peşəkarlığının daha bir nümunəsi olan Tovuz döyüşləri zamanı silahlı qüvvələrin 12 hərbi qurultusu və 1 mülki şəxs həlak olub. Bu döyüşlərdə düşmənin 100-dən çox hərbisi məhv edilib, döyüş texnikası sıradan çıxarılıb. Tovuz döyüşlərinin ən böyük önəmi həm də Azərbaycan xalqının düşmənə qarşı Ali Baş Komandanın rəhbərliyi ilə qəhrəmancasına döyüşən ordumuza yüksək həmrəlik nümayiş etdirilməsidir. İyulun 14-dən 15-inə keçən gecə 10 minlərlə gənc Bakıya yürüş edərək Azərbaycan ordusu ilə həmrəlik nümayiş etdirdi. Tovuz döyüşləri Azərbaycan tarixinin ən şanlı səhifələrindən olan vətən müharibəsinə gedən yolda ən mühüm mərhələrindən biridir. Bu döyüşlərdən təxminən 2 ay yarım sonra düşmənin növbəti təxribatının qarşısını almaq üçün geniş miqyaslı əksəmlə əməliyyatına başlayan rəşadətli Azərbaycan ordusu 44 günlük vətən müharibəsində Ermənistan ordusunu darmadağın edərək Azərbaycan torpaqlarını işğaldan azad etdi. Düşmənə sarsıdıcı zərbə vuran qəhrəman əsgər və zabitlər şəhidlərin qanını yerdə qoymadı. Azərbaycan xalqına sonsuz qürur və sevinçsiz yaşatdı.